Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən və barəsində cinayət işi açılan Müsəlman Birliyi Hərəkatının fəalı Anar Cabbarov azadlığa buraxılıb. Türkiyədə saxlanılaraq Azərbaycana təhvil verilən və barəsində Azərbaycan Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham irəli sürülən Müsəlman Birliyi Hərəkatının fəalı Anar Cabbarov aprelin 5-də axşam saatlarında azadlığa buraxılıb. Məlumatı Cabbarovun vəkili Bəhruz Bayramov təsdiq edib. Anar Cabbarov bir saylı Bakı İstintaq Təcridxanasından istintaqın aparıldığı Daxil İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə gətirilib və oradan azadlığa buraxılıb. Cabbarova bildiriblər ki, cinayət işi xitam olunub. Xatırladaq ki, Anar Cabbarov bu il martın 16-da Türkiyədə saxlanılıb, öncə polis oradan deportasiya idarəsinə, daha sonra Azərbaycanın İstanbuldakı konsulluğuna aparılıb və martın 21-də Bakıya gətirilib. Onun barəsində Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham irəli sürülüb. Ombudsman aparatının Milli Preventiv Qrupu aprelin 5-də Daxil İşlər Nazirliyinin inzibati həbs olunanların saxlama məntəqəsinə baxış keçirib. Ombudsmanın nümayəndəsi Bayram Məmmədovla da görüşüb. İnsan hüquqları üzrə müvəkkil Elmira Süleymanovanın Milli Preventiv Mexanizm fəaliyyəti çərçivəsində Milli Preventiv Qrup aprelin 5-də Daxil İşlər Nazirliyinin inzibati həbs olunanların saxlama məntəqəsinə baxış keçirib. Ombudsman aparatının məlumatına görə Milli Preventiv Qrup üzvləri orada saxlanılan bir sıra şəxsləri o cümlədən Bayram Məmmədova da qəbul edərək dinləyib. Hüquqlarının təmin olunma vəziyyəti, qaldırdıqları məsələlər sənədləşmə araşdırılıb, habelə onların bir sıra müraciətləri yerində təmin edilib. Yekunda müəssisə rəhbərliyi və məsul əməkdaşlarla hüquqi maarifləndirici söhbətlər aparılıb. ABŞ-ın Azərbaycandakı səfiri Lili Zimberger Azərbaycan-NATO tərəfdaşlığından danışarkən bildirib ki, Azərbaycan NATO-nun vacib və etibarlı tərəfdaşıdır. ABŞ-ın Azərbaycandakı səfiri Lili Zimberger bu həftə qeyd olunan NATO-nun yaradılmasının 70-ci il dönümü və təşkilatın Azərbaycanla apardığı vacib tərəfdaşlıq barədə fikirlərini yayıb. Səfir çıxışına NATO təşkilatının 70-ci il dönümü münasibətilə təbrik edirik sözləri ilə başlayıb. Onun ABŞ-ın Azərbaycandakı səfirliyinin Facebook səhifəsində yayımlanmış nitqində deyilir. Stat. Azərbaycan NATO-nun vacib və etibarlı tərəfdaşıdır. Bu tərəfdaşlıq Azərbaycanın Əfqanıstanda təhlükəsizliyin dəstəklənməsi üçün göndərdiyi hərbiçilər və təmin etdiyi təchizat marşrutları, həmçinin Azərbaycanın qlobal terrorçuluğa və narkotik daşınmalarına qarşı aparılan fəaliyyətdə verdiyi töhfələr də öz əksini tapmışdır. ABŞ-ın Azərbaycandakı səfirliyində çalışdığımız zaman biz dövlətimizin NATO çərçivəsində tərəfdaşı qismində birgə işləmələri və dünyada sülhün sabitliyinin qorunması naminə fəaliyyət göstərmələri üçün yeni imkanlar axtarıb, deyə cənab Litzenberger qeyd edib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycan-Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün Moskvada keçirilməsi və görüşdə iştirak etməsini istəyir. Sergey Lavrov Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşünün Moskvada keçirilməsini və görüşdə iştirak etməsini istəyir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov Rusiyalı həmkarı Sergey Lavrovla Moskvada keçirdiyi görüşdən sonra jurnalistlərə açıqlamasında bildirib. Xatırladaq ki, Moskvada Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədiyarovla Rusiya Xarici İşlər Naziri Sergey Lavrov arasında iki tərəfli görüş keçirilib. Görüş zamanı Azərbaycan ilə Rusiya arasında siyasi dialoqun və çoxşaxəli əməkdaşlığın yüksək səviyyədə olduğundan məmnunluq ifadə edilib və qarşılıqlı maraq doğuran məsələlərə toxunulub. Gəncə Moskva reysi ilə uçmalı olan təyyarənin sərnişinlərindən biri təyyarəyə bomba qoyması barədə bələdçiyə məlumat verib. Gəncə Moskva reysi ilə uçmalı olan təyyarənin sərnişinlərindən biri təyyarəyə bomba qoyması barədə bələdçiyə məlumat verib. Təyyarəyə baxış keçirildikdən sonra məlumatın yalan olduğu üzə çıxıb. Məlumatı verən 48 yaşlı Firuz Abdullayev saxlanılıb. İçərisində 174 sərnişin olan Ural Hava Yollarına məxsus təyyarə isə təyinatı üzrə Moskvaya uçub. Qeyd edək ki, hadisə dünən Gəncə Hava Limanı ərazisində qeyd alınıb. Bəzi mədəniyyət xadimləri hər şeyə öz qazancı prizmasından baxır. Bunu xalq artisti Flora Kərimova müsahibəsində prezidentlə görüşdə mədəniyyət nümayəndələrinin çıxışlarına münasibət bildirərkən deyib. Onlar xoşa gəlmək üçün yaltaqlanırlar. Nəyə görəsə ağıllarına belə həkk ediblər ki, yaltaqlıq etsələr işləri düzələcək. Amma başa düşə bilmirlər ki, yaltaqlıq edəndə o insanı gözdən salır. Bunu xalq artisti Flora Kərimova müsahibəsində prezidentlə görüşdə mədəniyyət nümayəndələrinin çıxışlarına münasibət bildirərkən deyib.
O bildirib ki, bəzi mədəniyyət xadimləri hər şeyə öz qazancı prizmasından baxır. Xalq artisti deyib ki, o ictimai mövqeyinə görə hər zaman vurulub və bu, bugün də davam edir. Stat: Mən Yaltaqlığın əleyhinəyəm. Elə bilirsiniz, Yaltaqlıq prezidentin xoşuna gəlir. Yaltaq mərd insan yaxşı dost ola bilməz. Flora xanım Xəzər televiziyasında veriliş aparan Tolik ləqəbli Tarix Əliyev haqqında da sərt fikirlər söyləyib. O bildirib ki, onu müxalifətçi adlandıran Toliki bir zamanlar həbsdən o qurtarıb. Halbuki onda da müxalifətçi idi. O Tolikə belə ucuz şoulara əl atmamağı məsləhət görüb və bildirib ki, o müxalifətdən yox, siyasətdən çəkilib. Heç kəsin onu xalqın gözündən sala bilməyəcəyini deyən Flora Kərimova bildirib ki, ölkə prezidenti işlər görür, müəyyən addımlar atır. O görüşdə müxtəlif xahişlər vardı, mən bunu başa düşürəm. Amma orada bircə millət vəkili oturmuşdu, o da Zeynəb Xanlarova. Nə Azərbaycanın dərdini danışdı, nə də təmsil etdiyi rayonun problemlərini. Hamının ağzını yummağa çalışdı. Zeynəb, sənin nəyin çatmır, deyə Flora Kərimova qeyd edib. Bugünlük və bu həftəlik bu qədər. Yeni həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.